UFC döyüşçüsü və çempion ola biləsən səncə? Tezliklə. Və mən sadəcə UFC döyüşçüsü olmayacağam. Sadəcə çempion kəmərini qazanmayacağam. Mən pound for pound ən yaxşı döyüşçü olmaq istəyirəm. Məqsədlərim MMA-da ən yaxşı olmaqdır. Biraz pul qazanmaq, ehtiyacı olan insanlara yardımcı olmaq, anama kömək eləmək və bir gün ona UFC kəmərini gətirməkdir. Bu mənim xəyallarımdır. Həmzat Chimayevin adı qarışıq döyüş dünyasına pıçıltı ilə deyil, partlayan bombanın səsi kimi gəldi. Qızlar terrorçuları çox sevir. Onun UFC-də yolu misilsiz cəsarət, dəmir iradə və meteorit sürətli yüksəliş hekayəsidir. Bu da onu 2025-ci ildə orta çəkidə zirvəyə gətirdi. Bu sadəcə döyüş qazanmaqla kifayətlənməyən, müasir döyüşçünün nəyə qadir olduğunu yenidən yazan bir fenomenin xronikasıdır. Bu videonu bəyənin. Biz isə sizə bu insanın UFC-ni necə fəth etdiyinin heyrətamiz hekayəsini danışacağıq. Onun haqqında eşitmişdim. Bilirdim ki, yaxşı güləşçidir və bir neçə böyük yarışda iştirak eləyib. Orada nələrsə qazanmışdı. Amma o vaxtdan çox böyüyüb və sadəcə güləşçi kimi deyil. MMA onun səviyyəsini bir neçə dəfə də artırdı. Biz şəxsi tanış olduqdan sonra o bir dərsi belə əldən vermirdi və hər gün məşqlərə gəlirdi. ...2017-ci il Conor McGregor Jose Aldo döyüşündən ilham alaraq gecə növbəsindən çıxıb 15 dəqiqəlik döyüşə baxan zaman Həmzat öz-özünə dedi: "Əgər onlar milyonlar qazana bilirlərsə, niyə mən bunu bacarmayım?" Bundan sonrakilər isə artıq tarixdir. O həvəskar döyüşlərlə başladı. 2017-ci il, 18-ci illərdə ardıcıl 3 qələbə, onlardan biri gələcək IMMAF çempionu üzərində olmuşdu. Döyüş submissionla başa çatdı. Pis başlanğıc deyil, hə? Amma sonra daha da irəli getdi. Prospektin peşəkar yolu 26 may 2018-ci ildə başladı. İkinci raundda Ali F. Saganı TKO ilə məğlub elədi. Növbəti döyüş avqustda. İlk raundda Oli Magner üzərində submissionla qələbə. Qələbələrin tufanı, canavar enerjisi və qorxuducu inam tezliklə onu böyük regional promotion Brave FC gördü. Orada o sadəcə təhdid yaratmırdı, o məhv eləyirdi. Birinci raundda knockout, sonra 35 saniyə TKO. Onun ardınca yarım raund ərzində sambo üzrə dünya çempionuna qarşı tam performans. Tez, güclü, amansız, hype belə yaranırdı. Bilirsən mən Həmzat Chimayevi ilk dəfə nə zaman gördüm? Bu Covid zamanı idi. O UFC PI zalında İlir Latifi adlı döyüşçü ilə məşq eləyirdi. O zaman onu tanımırdım və heç nə eşitməmişdim. Amma hazırlığını izləmə imkanı tapdım. Onun boksda və güləşdə necə işlədiyini görəndə düşündüm ki, ilahi bu maşındır. Böyük perspektivləri var. Ümumiyyətlə mən çox təsirləndim. 2020-ci ilin iyulu, Abu Dhabi, döyüşçülər adası da deyirlər. Pandemiya zamanı turnirlər üçün UFC tərəfindən yaradılmış, izolyasiya edilmiş biotəhlükəsiz zona. Məhz burada, bu steril və sürreal şəraitdə dünya ilk dəfə borzla tanış oldu. Onun 16 iyulda Joe Phillips'lə debütü üslubunun mükəmməl nümayişi idi.
Chimaev rəqibə 1 saniyə belə fasilə vermədən döydü. O döyüşü dərhal parterə keçirdi və metodik olaraq döyürdü. Hakimin əli isə nəbzində idi və çox diqqətlə izləyirdi ki, Həmzat onu öldürməsin. Boğma texnikası ilə qələbə. Bravo Chouk. Döyüş ikinci raundun 1 dəqiqədən biraz çoxunda başa çatdı. Çeçen döyüşçü isə heç tərləmədi belə. Mənim son günlərim çox qeyri-adi oldu. Çünki çox insanlar küçədə artıq məni tanıyırdılar. Yaxınlaşıb söhbət eləyirdilər, uzaqdan şəkil çəkdirirdilər və mənimlə birlikdə foto çəkməyi xahiş eləyirdilər. Açığı mən buna ümumiyyətlə öyrəşməmişəm. Bu gün səhər qaçışa çıxmışdım və çox adam mənə səslənirdi ki, nəsə desin. Bu mənim üçün yeni bir şeydir. Cəmi 10 gün sonra 26 iyulda Xamzat yenidən oktagona çıxdı. Onun əvvəlki rəqibi döyüşdən çəkildi və ona Rhys Maggi təklif olundu. Vəziyyət daha da dəlisov oldu. Çünki digər döyüşçünün Covid-19 testi müsbət çıxanda onların döyüşü gecənin əsas kardına salındı. Və məhz həmin an Xamzat Chimaevin gələcək hype-ının təməli qoyulmağa başladı. O hype ki, bütün karyerasının əsas dayağına çevriləcəkdi. Bu gənc vəhşinin varlığı döyüş tələb edirdi. On gün ərzində daha bir qələbə, UFC və bütün idman dünyası partladı. Hype ani idi və hər şey udurdu. Borc müzakirələrinin əsas mövzusuna çevrildi. Döyüşdən sonraki müsahibəsində aksenti olsa da qorxuducu formada özünə inamla dediyi "Mən bura hamını öldürməyə gəlmişəm" onun ulduz statusunu möhkəmləndirdi. O UFC-nin 2 çəki dərəcəsində bütün elitaya meydan oxudu və bu heç də absurda oxşamırdı. Çox tezliklə mən pound for pound reytinqinin birinci yerində olacam. Mən rəqiblərimin 8-ini də məhv etmişəm və növbəti rəqibim də eyni taleyi yaşayacaq. Amma onun daha da yüksəlməsinin ən böyük səbəbi bizim subyektiv fikrimizcə Xamzatın xarici dil bilməsi idi. Çünki Qafqazdan olan bir çox döyüşçü idman nəticələri ilə heyrətləndirsələr də özlərini kütləyə lazımi səviyyədə sata bilmirlər. Çünki öz şəxsiyyətlərini tamaşaçıya tanıda bilmirlər. Əgər izləyici kameranın qarşısında dayanan idmançını maraqlı görmürsə və onun fikirlərini tərcüməçi çatdırırsa, həmin idmançı bütün titulları qazansa belə onu yenə görməyəcəklər. Xamzat isə bu baxımdan çox şanslı idi. O yalnız görünüşü, vəhşiliyi, oktagondakı hərəkətləri ilə deyil, həm də danışıqları ilə diqqət çəkə bilirdi. Müxbirlərlə açıq danışa bilməsi, səs-küylü açıqlamalar verməsi inkişafında çox böyük rol oynadı. Chimaev özünü dünyaya təqdim edə bildi və bu onun media yüksəlişində ciddi rol oynadı. Mənimlə məşq edənlər bilir, mənim səviyyəm burada çıxış edən hər kəsdən yuxarıdır. Mən hamını dağıdacam. Mənə 84-ün və 77-nin çempionluğunu verin. İkisini də bir gecədə dağıdım. Elə bil heç nə bu tornadonun qarşısını ala bilməzdi. 19 sentyabr 2020-ci ildə Gerald Meerschaultla döyüş baş tutdu. 17 saniyəyə təmiz nokaut və ardıcıl gecənin performansı bonusu. If you have fight, give me fight. When you want, I gonna fight. 17 saniyə təmiz nokaut və ardıcıl 3-cü gecənin performansı bonusu. Yeni rekord. Müasir UFC-də 66 günə 3 qələbə. Hər qələbə toplumda güllə kimi yayılırdı. Dəqiq, sürətli, zərif, amma ölümcül. Kütlə gənc fenomenin qorxusunu kütləvi şəkildə duyurdu. Pandemiya dövrü də müəyyən mənada Xamzatın UFC-də gələcəyini formalaşdırdı. Çünki o demək olar ki, tək idi. Bütün ölkə evdə oturarkən döyüş sənətinə bu qədər rəng qatırdı. O rəqibləri fındıq kimi qırırdı və dayanmaq fikri yox idi. Amma ən ciddi sınaq onun qapısına oktagondan deyil, Covid-19-un fəsadlarından gəldi. Sağlamlıq problemləri Chimaevin uzun müddət sıradan çıxmasına səbəb oldu. Karyerasını bitirəcəyi haqqda söz-söhbət yayıldı. Onun monolit toxunulmazlığında çat baş verdi. Ağciyərimdə ağrı hiss edirdim.
və bu məşq etməyimi, ümumiyyətlə nəsə etməyimi çox çətinləşdirirdi. Bu vəziyyət məni günlərlə oturub nə vaxt sağalacağımı düşünməyə gətirib çıxarırdı. Həmin qaranlıq dövrdə mən o postu yazmışdım. Fikirləşdim ki, bəlkə də hər şey bitib. Xoşbəxtlikdən borc sağlamlıq problemlərini aşdı və bərpa oldu. 2021-ci ilin oktyabrında Li Jinliang'a qarşı qayıdışı ən səs-küylü döyüşlərdən biri oldu. Bu dözümlülük testi idi. Jinliang hər yarım orta çəkili üçün əsl təhlükə, inanılmaz gücə sahib və öz egosu olan döyüşçü idi. Amma Chimaev onunla döyüşdə sadəcə qayıtmadı, bəyanat verdi. In beautiful Abu Dhabi. Five fans, we welcome you to UFC 267. Here we go, 3 rounds. This is the UFC welterweight division. Fighting out of the blue corner. Here is the undefeated Hamza Force Chimaev. Intensity personified on both sides. This fight club is brought to you by Fitness Coach AJ Young and Brad Hamza Chimaev in black with an early shot. Oh, nice defense by Lee. Oh, nice job by Chimaev. Oh my goodness. He's calling it David. Oh my goodness. Each of the big shots here trying to control the wrist. Now he's got the right hand. Release the screen. Look at this. Now he's got the right hand. He's got a good side of the sleeve with the other hand. Bir çoxlarının gözlədiyinin əksinə, o qatı güləş döyüşünə getmədi. Çinlini qəfəsin bir ucundan o bir ucuna daşıdı. Onu öz küncünün yanına saldı, arxasına keçdi və 3 dəqiqədən biraz çox vaxtda boğma fəndi ilə tam huşsuz vəziyyətə saldı. Biz hazırda 170 funt çəkiyə fokuslanmışıq. Çünki mən öz məhkəmə söz vermişəm. Bu hədəfə doğru gedirik. Bizim hədəf reytinqdə qalxmaq, titul döyüşünə çıxmaq, titulu götürməkdir. Yalnız bundan sonra çəkidə qalxmaq da düşünmək olar. Aşağı çəkiyə düşə bilmərəm. Çünki orada mənim dostum, qardaşım döyüşür. Əgər o aşağı düşsə, mən onun divizionuna gedə bilərəm. Li ilə döyüş onun tam qayıdışını təsdiqləsə də, Gilbert Burns-də 2022-ci il aprel döyüşü onu elitanın arasına saldı. Bu ilk dəfə idi ki, Hype UFC elitasının sərt reallığı ilə toqquşurdu. Every now and again, an athlete comes along which captivates the attention of the entire. Hamza Chimaev, minus 525 betting. Straight right hand, Charles Burns. Keçmiş titul namizədi Dorinho Hamzatın aurasından qorxmadı və ona əsl müharibə verdi. 3 raund bərabər, çirkli, amansız qarşıdurma, iradə və döyüş ruhu. Hamzat sarsılmışdı. UFC-də ilk dəfə belə zəif görünürdü. O ağır zərbələr buraxırdı, amma özü də cavab qaytarırdı. Bu təkcə texnika deyil, ürək döyüşü idi. Hakimlərin yekli qərarı ilə qələbə. Bu, Borz üçün əvvəlki bütün vaxtından əvvəl qazandığı qələbələrdən daha dəyərli oldu. O göstərdi ki, onda təkcə partlayıcı güc yox, həm də əsl döyüşçü xarakteri var. Cəhənnəmi görüb oradan başı dik çıxacaq qədər möhkəmdir. Mən onu yıxdım, amma ayağa qalxa bildi. O da məni yıxdı, mən də dözüb dayandım. O sərt oğlandı, dözümlüdür. Bu döyüşə razılaşdığı üçün ona hörmət eləyirəm. Amma mən hələ də məğlub edilməmişəm və biz hamısının dalınca gəlirik.
Burns üzərində qələbədən sonra Chimaevin karyerası daha strateji yanaşma tələb edirdi. Bu isə matchmakerlərinin Hamzatı idman əfsanəsi, promotion tarixinin ən böyük ulduzlarından biri olan Nate Diazla qarşılaşdırmasına gətirdi. Amma döyüşü oktagona qədər çatdırmaq mümkün olmadı. Döyüş həftəsində elə bir qarışıq vəziyyət yarandı ki, Stocktonlu döyüşçü rəqib kimi El Cucu ilə qarşılaşmalı oldu. Bizim qəhrəman isə başqa bir Amerikalı ilə üz-üzə gəldi. 178.5 the official weight for Khamzat Chimaev. Mən bilmirəm, bu zibili özləri dayandırdılar. Lazım olsa çəki salmağa davam etməyə hazır idim. Nə olsun, gedin cəhənnəm olun quduzlar. Bura Çeçenistandır, ağzınızı yumun. Tonight's fight club is brought to you by Timex and Real Time. Timex watch, you can take a look and keep on taking it. There's a fast takedown. Incredible. Dragon really wincing now. To do that for Kevin Pollard. He just ran right through him. More centuries got here. I got it coming for everyone. I kill everybody. Allahu Akbar. Mən ailəmi, karyeramı düşünürəm. Pul qazanmaq üçün çox çalışıram. Hə, nə oldu? Kim bugün yanındadır, kim yanında deyil. Vecimə də deyil. Mən özüməm uşaqlar. Ona görə də real olanlara hörmət eləyirəm. Yoxsa biraz çətinlik görəndə dərhal tərəf dəyişənlərə yox. Amma bunlara baxmayaraq 170 funtda qalmaq borca nəsib olmadı. Holland üzərində erkən qələbədən sonra Chimaev orta çəkiyə keçdi. Bu çəki dərəcəsində titul yolunun ən əhəmiyyətli addımlarından biri isə 2023-cü ilin oktyabrında keçmiş çempion Kamaru Usman üzərində qələbə oldu. Nigeriyalı kabus hərçənd ki qısa müddətli xəbərdarlıqla yarımçıq qalmış Paulo Costa əvəzinə döyüşə çıxmışdı, yenə də böyük təhlükə sayılırdı. Early fight for Kamaru Usman. Hamzat changes levels here. Gets to a single. Usman defending effectively right now, but Chimaev's got it moving. He's got double ball now. Usman's flattened out. Usman's got to move. Big shots from Chimaev. Usman covering up. And now Usman bucks. Switches up the arm now. Oh, gets left up by Usman. Usman loads up on the right hand. Oh, they're swinging. Oh, pick that one off. Usman leg. Tremendous fight. Khamzat Chimaev. Bu döyüş ən yüksək səviyyə üçün ciddi bir testdir. Hamzat yenidən çətinliyə düşdü. Amma döyüşü oxumağı, vəziyyətə uyğunlaşmağı və nəzarəti ələ almağı bacardı. Hakimlərin yekli qərarı ilə qələbə qazanaraq orta çəkidə rəsmi olaraq nömrə 1 namizəd statusunu aldı. Mənə dedilər ki, Usmanla döyüşdən sonra titul şansı zəmanətlidir. Bilmirəm, mən döyüşü qazandım, adamı məğlub etdim. 13-0 rekordum var. Soruşdum, maraqlandım. Eşitdim ki, hələlik mənə titul döyüşü verməyə planlaşdırmırlar. Hamısı ağ yalandı. Mən özüm də bilmirəm. Söz verdikləri qızıl imkan, titul döyüşü matchmakerlər tərəfindən yenə bir qədər geri atıldı. Nəticədə Chimaevin çempionluq yolunda çoxlu sual işarəsi olan uzun və çətin bir yol formalaşdı. First time in a year, the eyes of the mixed martial arts world are set upon the undefeated Khamzat Chimaev. And Daniel, certain athletes bring an electricity and an energy into a combat sports arena. He enjoys the opportunity to go out there and put his talents on display. He is a phenomenal wrestler. Khamzat Chimaev! Red corner tonight is 11-0. See if Khamzat Chimaev can buck that trend. He is in white. The former champ Robert Whittaker. Early shot from Chimaev and a sprawl from Whittaker. He just shoots like he takes real shots. Chimaev, he starts fast, intense, usually gets a guy down on this immediate shot, posting and not grabbing the fence, but certainly feeling some of that Khamzat Chimaev suffocation early. Chimaev taking his time, maybe trying to get an elbow home right on the ear he lands. Arzulanan şansa çatmaq üçün borcun yolundan daha bir təhlükəli keçmiş çempion Robert Whittaker yox olmalı idi. Birinci raundda tətbiq etdiyi dəhşətli face crank işini gördü və Çeçen döyüşçü ABŞ aparan gözlənilən bileti aldı. Bu möhtəşəm isdi.
Əslində hər dəfə olduğu kimi qələbənin dadı şirindir, amma mənim planım dəyişmir. Qalib gəlmək, pulu götürmək, ailəmə dönmək və xoşbəxt olmaq. Döyüşdən sonra dərhal anamı yığdım. O xoşbəxtdir, mən xoşbəxtəm. Hər şey əladır. Nəhayət, 2025-ci ildə inanılmaz uğur Çeçenistanlı olan sadə bir oğlanın qapısını döydü. Çempionla qarşılaşan Xamzat Chimaev öz ustalığının təkamülünü nümayiş etdirdi. Artıq o əvvəllər hər kəsin üstünə vəhşi kimi gedən o düşüncəsiz canavar deyildi. Daha çox hesablayan, texniki və amansız bir yırtıcı idi. Həmin tarixi döyüşdə o öz aqressiyasını soyuq başla qurduğu planla birləşdirdi. Dricus'un bütün dağıdıcı hücumlarını sıradan çıxardı. Sevdiyi güləş üstünlüyü ilə cavab verdi və məqam yetişəndə səbr göstərərək Dricus'u 5 raundluq parter əzabından keçirib UFC-nin yeni, mübahisəsiz orta çəki çempionu oldu. O gündən etibarən Çeçen kəndlərinin balası, İsveçdəki çətinlikləri, xəstəlikləri və şübhələri aşmış Xamzat Chimaev sadəcə Birləşmiş Ərəb Əmirliklərində döyüşən Xayb prospekt deyildi. Kəməri başı üzərinə qaldırmaqla o təsdiqlədi ki, sadəcə ad çıxaran bir döyüşçü yox, öz dövrünün əfsanəsidir. Elə biri ki, çoxlarının edə bilməyəcəyi, amma özünün sona qədər gedərək gerçəkləşdirdiyi bir yolu keçdi və nömrə bir adlanmağa tam haqq qazandı. Onun hekayəsi buna sübutdur ki, idmançıda istedad, iradə, qətiyyət və lazım gəldikdə hər şeydən keçmək hazırlığı varsa, qələbə sadəcə zaman məsələsidir. Mən xoşbəxtəm, amma Dana White-a yazığım gəlir. O finişləri sevir. Son saniyələrdə çalışdım, amma bir səhv elədim. Bəs siz Xamzat Chimaevin UFC yolunu necə qiymətləndirirsiniz? Fikirlərinizi şərhlərdə yazın. Kanala abunə olmağı unutmayın ki, yeni videolarda diqqətinizdən kənarda qalmasın. Və əlbəttə ki, bu video xoşunuza gəlibsə, baş barmağı yuxarı olan bəyən düyməsinə basın. Növbəti filmimiz Xabib Nurmagomedovun keçdiyi yol olacaq və bir çox səhnə arxası söhbətlərə aydınlıq gələcək. Filmi sizin üçün Mahmud Səmədov səsləndirdi. Bizi izləyin, tezliklə geri dönəcəyik.